5 gəlində Ceyiz uğrunda yarış davam edir. Emrə xanım, zəminənin hazırladığına niyə baxmadınız? Sonra deyərim niyə baxmadım. Görülən işlərə bildirilən iradlar. Çox səliqəsiz bükürsən. Onlar hamısı bişəndə açılacaq. Yerinə yetirilən tapşırıqlar və günün sonunda əyləncəli anlar. Bugün. Təbrik edirəm çox qızım. Çox sağ olun. Saat 15:15-də 5 gəlinə mütləq baxın. Baş sponsorlar, patron tumları, Berlin, Alman mallarının satış mərkəzi.